Realdasız. İyul 11-dən itibaren artık toyların keçirilmesine icazə verilir. Bu hem toy sahiplerinin eləcə də restoran sahiplerinin üzerine büyük bir məsuliyyət koyup bununla bağlı qərarda qeyd olunur ki, restoran sahipleri mütləq qaydada portaldan qeydiyyatdan keçməlidirlər. Burada toyun keçirilmə vaxtı, başlama müddəti, bitmə tarixi, eləcə də qonaqların sayı barədə müfəssəl məlumatlar öz əksini tapmalıdır. Portalda məlumatlar tam şəkildə qeyd olunmayan toyların keçirilməsinə icazə verilməyəcək. Bununla bağlı daha ətraflı məlumatı Elektron Hökumətin İnkişafı Mərkəzinin departament rəhbəri Aynur Qurbanlı bizə daha ətraflı məlumatları verəcək. Aynur xanım, artıq iyunun 26-sına itibarən portal istifadəyə veriləcək. Ümumiyyətlə necə tənzimlənəcək portal? Ümumi qeyd eləmək istərdim ki, Nazirlər Kabinetinin 22 iyun 2021-ci il tarixli 177 nömrəli qərarı ilə xüsusi karantin rejimində şənliklərin keçirilməsi icazi.gov.az saytı vasitəsilə tənzimlənir. Bu zaman icazi.gov.az saytına mühür səlahiyyətli şəxs, yəni məkanın rəhbər şəxsi sistemə asan login və ya elektron imza ilə ilk növbədə daxil olur. Sistemə daxil olduqdan sonra ilk öncə o əməkdaşları haqqında məlumatı qeyd edir, icazələrini daxil edir. Əməkdaş haqqında məlumatları qeyd eləmək üçün orada məlumdur ki, əməkdaşlar əmək müqaviləsi və ya xidməti müqavilə ilə işləyə bilər. Əmək müqaviləsi ilə işlədikdə bu zaman əməkdaşın fin nömrəsi daxil edilir. Xidməti müqavilə ilə işlədikdə isə həmin əməkdaşın VÖN məlumatları və eyni zamanda fin məlumatları daxil edilir. Növbəti mərhələdə əməkdaşın məlumatları daxil edildikdən sonra onun aidiyyatı üzrə məlumatları Nazirlər Kabinetinin qərarına əsasən iaşənin olması, yəni işlə təmin olması məqsədi ilə 80% əməkdaşının COVID pasportunun olmasını nəzərdə tutuldu. Bizdə sistemdə bu məlumatlar daxil edildikdən sonra əməkdaşın COVID pasportunun olub-olmaması yoxlanılır. Necə yoxlanılacaq? O, icbari tibbi sığortanın sistemi vasitəsilə inteqrasiya təşkil olunubdur. Artıq fin məlumatlarını daxil elədikdə sistemdən birbaşa həmin məlumatlar yoxlanılır. Vaksin birinci dozan vurulub-vurulmaması ilə bağlı, eyni zamanda vaksin ikinci dozan vurulması ilə bağlı, eyni zamanda immunitet sertifikatının olması ilə bağlı bütün məlumatlar detallı şəkildə sistemdən inteqrasiya olunub və məlumatlar ötürülür bizə. Mənim məkan sahibi tərəfindən zallar, tədbirlər, obyektlər haqqında məlumatlar bəs necə daxil olunur? Obyektlər haqqında məlumatlar dövlət vergi xidməti haqqında dövlət vergi xidmətindən qeydiyyatdan keçdikdə bu zaman onun obyekt məlumatları bizim sistemdə avtomatik olaraq nəzərdə, yəni inteqrasiya olunur. Yəni məkan sahibi sistemə daxil olduqda obyekt haqqında məlumatlarını avtomatik olaraq bizim sistemdə görəcək. Əgər sistemdə ümumiyyətlə obyektini qeydiyyatdan keçirməyibsə, bu zaman həmin məkan sahibi, yəni sahibkar birbaşa dövlət vergi xidmətinə müraciət eləməklə obyektini qeydiyyatdan keçirmək olar. Obyektini qeydiyyatdan keçirdikdən sonra növbəti mərhələdə o zallar haqqında məlumatları daxil eləməlidir. Zallar haqqında məlumatları daxil eləyəndə onda bu zaman hansı obyektdə yerləşən zalın adını qeyd edir, həmçinin zalın sahəsini və eyni zamanda Nazirlər Kabinetinin qərarına uyğun olaraq xüsusi karantin rejimində, pandemiya şəraitində orada həmin sahəyə uyğun olaraq limitləri qeyd edirlər ki, müəyyən sahə üzrə, məsələn, müəyyən limitdə qonaq orada iştirak edə bilər. Bu məlumatları daxil elədikdən sonra növbəti mərhələdə artıq tədbirlə bağlı məlumatları daxil edə bilərlər. Tədbirlə bağlı məlumatları daxil edən zaman bu zaman məkan sahibi tədbirin başlamasına 5 gün qalmış o tədbir haqqında məlumatları daxil eləməlidir. 5 gündən az müddətdə qaldıqda artıq sistemə ümumiyyətlə icazə verilmir. Həmçinin burada bir məsələni də nəzərə çatdırmaq istəyirəm ki, burada ümumiyyətlə COVID pasportunun sayı 80%-dən aşağı olduqda həmin iaşa obyektinin ümumiyyətlə tədbir təşkil eləməsinə icazə verilmir. Tədbir təşkil edən zaman o ilk öncə obyekti seçir və hansı zalda təşkil edəcək onunla bağlı məlumatı qeyd edir. Tədbirin başlama vaxtı, bitmə vaxtını qeyd edir, qonağın sayını qeyd edir və eyni zamanda məkan sahibi ilə tədbirin toy sahibi arasında iltizamnamə sənədi imzalanır ki, həmin sənədin skan versiyasını sistemə yükləməklə yadda saxlanılır. Növbəti mərhələdə bu olunan bütün məlumatlar monitoring olunması üçün aidiyyatı qurumlara, Daxili İşlər Nazirliyinə, Qida Təhlükəsizliyi Agentliyinə və eyni zamanda Dövlət Vergi Xidmətinə real vaxt rejimində ötürülür.
Çox sağ olun, təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, bu iltizamnamə sənədi bir daha onu göstərir ki, həm toy sahibləri, həm də toy keçirən insanlar karantin qaydalarına mütləq riayət etməlidirlər. Qeyd edim ki, bununla bağlı ətraflı reportajımızı sıradakı xəbər buraxılışlarımızda da izləyə biləcəksiniz. Bizdən bu qədər.